Deməli, xırdalandı. İki mərtəbəli evdir. Təmirli, dörd otaqlı. Bu, bunun həyətidir. Buradan daxil oluruq birinci mərtəbənin koridoruna. Dəhlizinə. Bu, bunun geniş dəhlizidir. Burada isə zal otaqdır. Böyük otaqdır. Bunun geniş mütləfəlidir. Burada hamam tuvalətidir. Ev 4 otaqdan 2 hamam tuvalət, 1 mətbəxtdən ibarətdir. Pilekənlərlə qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə yenə bir hamam tuvalet yerləşir. Bir hamam tuvaletdir. Geniş bir otaqdır. Buradan bunun balkonudur. Yataq otaqlardır. Tam təmirli, gözəl üzərindən işlənmiş aboylar. Buradan evin damına çıxışdır. Burada da bir uşaq otağıdır. Ev qoşadaşdan tikilir, tam təmirli, kufçalı. Su, qaz, işıq daimi var, kanalizasiya sistemi var. Bu evin qiyməti 50.000 manatdır. Ev xırdalanda yerləşir. 50.000 manat kufçalı ev. Və bunun balaca oturdurmağa həyəti.